Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Əliağa Vahid küçəsində əsas yolun üstündə yeni mənzilimiz satışa çıxmışdı. Mənzil əlimyanında təcili satılır. 2 otaqdan ibarətdir. 9 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 68 kvadrat metrdir. Yataq otağının qarşısında belə bir bağlı eyvanımız var. Döşəmə laminatdır. Bir daha xatırladıram, mənzilimiz çox təcili əlimyanlı satılır ucuz qiymətə. Döşəmə istipoldur. Otaqlarda kombidir. Dəhliz, mətbəx istipoldur. Və sanitar qovşaq istipoldur. Sanitar qovşağımız bir yerdədir. Mənzilimizin 2 eyvanı var. Biri bağlı eyvan, biri açıq eyvan. Mənzilin zalı. Mənzilimiz səliqəli təmir edilib. Zalın qarşısında da eyvan var. Mənzilimizin mətbəxi. Duz gölünə mənzərəmiz var. Ətraflı məlumat üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Mənzilimizin qiyməti 75.000 manatdır. Start qiymət 75.000 manat.